Salam, hər vaxtınız xeyir olsun. Hamınıza xoş gün, gözəl əhval-ruhiyyə arzulayıram. Bugünkü videomuz yemək videosu deyil. Marketdə gördüyüm qabları və bəzi stolun düzənləməsini sizlərlə paylaşıram. Süfrəmizin bəzəyi dadlı yeməklər olsa da belə qablara daha çox üstünlük vermək lazımdır. Sadə qablar belə süfrəyə gözəllik verir. Yalnız onları necə və harda yerləşdirmək lazımdır, ona fikir vermək lazımdır. Sarı qaba fikir verdikdə görürük ki, yanına belə bir sarı hər hansı bir qab qoyulub, boş qabın yanına və yaxud onun rənginə uyğun bir gül qoyulub. O süfrədə daha çox göz oxşayır. Boş qabın içərisindəki sarı qab ayrıca qoyulur, amma baxanda adama xoş gəlmirdi. Amma buradan görəndə baxıram ki, necə də gözəl görsənir. Zərli, parıltılı boşqabla yanaşı güllü fincan qoyulub. Eyni zamanda belə bir güldanın da içərisində o rənglərə uyğun güllər qoyulub. Daha da göz oxşayır, daha da gözəl görsənir. Şamdanlara da üstünlük verib sadə şamlar qoyulub süfrəyə. Keçək növbəti bir stola da baxaq. Sadə qablar, altındakı balaca dəsmallar qabın, boş qabın rənginə uyğun qoyulub. Çox gözəldir, çox qəşəngdir. Ağ rəngli fincanlar qoyulub, üzərində belə bir sadə güllər, gümüş rəngli bıçaq çəngə, belə bir gümüş rəngdə qablar. Onları da sizə göstərdim. Müxtəlif dizaynerli qızılı və gümüşü qablar. Ayrı-ayrılıqda baxanda dediyim kimi heç də gözəl görsənmir. Amma süfrədə onları uyğunlaşdıranda daha da cəlb edici görsənir. Bugünlük bu qədər. Bugün də gördüklərimi, bəzi çəkdiklərimi sizlərlə paylaşdım. Ümidvaram ki, xoşunuza gələcək. Sağollaşmıram, yenə də həmişə olduğu kimi hələlik deyirəm.